Salam dostlar, axşamınız xeyir. Mən Rəhim İsmailov. Biz bugün Adobe Illustrator proqramının 6-cı dərsindəyik. Vaxt itirmədən biz keçək dərslərimizə. Hər kəsdən öncəliklə bir new print file yaratmağı, print A4 yaratmağı xahiş edəcəm. Ayıta sasına zahmet olsa landscape koyun da burada. Biz bugün öğreneceğimiz dersler neler olacak? Ben onları kısaca diyeyim size. İlk önce pattern öğreneceğiz. Pattern yəqin ki eşitmişsiniz və yaxud görmüşsünüz. Pattern naxış deməkdir. Türklər desen deyir. Amma adətən pattern deyə istifadə olunur. Ən çox pattern adı ilə istifadə olunur. Pattern bu biz bunu aboylarda görürük, pərdələrdə görürük. Bir naxışın, bir fiqurun təkrar olunması deməkdir. Və bunlar hər zaman, əksər hallarda Illustrator proqramı ilə hazırlanır. Və pattern necə hazırlanır? Mən onu sizə göstərmək istəyirəm. Siz bunu istifadə edəcəksiniz. Öz gələcək kariyerinizdə çox istifadə edəcəksiniz. Və onu indi yaratmağa mən sizə yolunu göstərəcəm. İlk öncə, belə deyək, biz ağlımıza... İlk öncə, hər şeydən öncə. Burada Swatch window panelində Swatch hər kəsdə aktiv olsun, zəhmət olmasa. Window panelində Swatch hamınızda demək olar aktiv olmalıdır. Bunu mən gətirirəm oraya mərkəzə. Pattern necə hazırlanır? Məsələn, deyirəm ki, belə bir şey deyək. Mən özümlə bir şey deyək. Belə bir şey olsun. Bir rəng verək. Məsələn, mavi, okey. Bir şey. Şərt olaraq çəkirəm. Sadəcə burada məsələ məsələ mətiqi anlamaqdır. Belə bir fiqur çəkdim. Mənim patternımı bu təşkil edir, belə deyək. Mən istəyirəm ki, bunu çoxlu hər tərəfə düzüm. Əlbəttə, siz bunu bilirsiniz. İlk öncə belə bilirsiniz ki, bura sağa düzür və yaxud move panelindən çoxalda bilərsiniz. Ancaq bunun çox asan yolu var. Nədir yolu? Qruplaşdırırıq biz çəkdiyimiz patternın bir hissəsini, yəni bir kusukunu hansı ki nədən ibarətdir pattern. Və bu patternı əd edirik bu hissəyə, swatchin içərisində. Bildiyimiz qədər selection tool-unu tuturuq, atırıq bura. Gördüyünüz kimi burada artıq new pattern swatch 5 hazırlandı. İndi bunu biz necə patternləşdiririk? Biz selection tool-la seçirik patternımızı. Seçdiyimiz zaman məndə gəldi bu contour hissəyə düşdü. Diqqət edirsəz, burada görərsiniz. Mən dəyişdirirəm yerini, saldım əsas hissəyə. Və mən bunun tam yarı hissəsini istəyirəm pattern eləyim. Və tuturam buradan. Bura bir dörd bucaqlı çəkirəm. Və patternim artıq hazırdır. Əgər mənim patternimda hansısa bir hissə xoşuma gəlmişsə, swatch hissədə patternimin üstünə 2 dəfə vururum. 2 dəfə vurduğum zaman bu hissə məndə açılır və mən patternimi idarə edə bilirəm. Burasını kiçildirəm. Burasını da kiçildirəm. Nə bilim, burasını da kiçildirəm. Və s. və ilaxır. Başlarına oyun istəyirəm, açıram bir sözlə. Və o, bütün patternda tətbiq olunur. Deyək ki, belə bir pattern. Qeydirmə. Burada sizin istənilən fiqurunuz ola bilər, istənilən ölçüdə ola bilər. Mən hazırda bu formada, bu ölçüdə hazırladığım üçün
Ona göre ölçüp bu kadar oldu. Mesela ben bunu ölçü hazırlayan ölçüsünde 4-3 edeyim. Okey. Hemen bunu atıram. Yeni bir pattern yaratmak istedim. Gördüğünüz gibi burada da bunun ölçüsünde pattern'lar hazırlandı. Yine de eğer neyse değişmek istedimse burada swatch set'e 2 defa üzerine vururum ve burada her şey sanki bu şey bulanıklaşır ve bir tanesi real kalır ve ben bunun üzerinde değişikliklerimi yaparım. Burada ne yerimse bütün pattern'a o tətbiq olunur. Ve artık benim pattern'ım hazırdı. Onu istediğim kimi istediğim yerde istifadə edə bilər. Burada da kalırsa swatch sesində siz onu her zaman idare edə bilirsiniz. Dedim ki sizin kompüterinizde bir neçə swatch hazır var. Mesela məndə bunlar var. Bu versiyaya göre değişir. Belə. Mənim gəl qaranlıq bir şey kalmadı. Bir de ola bilər ki siz özünüz hazırlamaq istəmirsiniz. İnternetdə bir hazır bir figur görmüşsünüz. Mesela mən bir dəqiqə onu gətirim. Belə deyim. Okay. Bir figur gətirəcəm indi. Okay, tamam. Gətirək biz figurumuzu. Place, yox, ders. Okay. Burada bir figur gətirdim. Mən istəyirəm bu figurumdan faktorunu hazırlayayım. Bunu çəkmək istəmirəm, sadəcə vaxt itirmək istəmirəm. Təcili bir şəkildə bundan faktorunu hazırlamaq istəyirəm. Eyni qaydada əlavə edirik bu hissəyə. Bir dört bucağı çekirik ve bu şekilde birinci bunu seçirik. Bu mende kontur C'ye düşür. Kontur C'ye düştüğü için bununla bunun yerini değişmek istedim. Vurduğum zaman bu artık mende pattern halını alıp bunu isteseniz büyüdürsünüz, isteseniz küçülürsünüz. Ama pattern'a hiçbir zararı toxunmur. Ama sizin tez bir şekilde pattern'ınız hazırlanmış olur. Mən elə gəlir, bura qədər heç kimdə qaranlıq məqam yoxdur. Olsa da YouTube-dan baxacaqsınız. Sıxıntılı bir şey yoxdur. Çox sadədir, əslində, yadınızda saxlasaz. Mən elə gəlir, problem olmaz. Bundan sonra öyrənəcəyimiz şey, gradient. Gradient ilə bağlı mənə gələn müraciətlərdən, suallardan belə başa düşürəm ki, gradientin üstündən bir dənə özüm keçməliyəm. Və bir gradient işini sizlə eləməliyəm. Mən onun üçün belə bir şey hazırlamışam. Gradienti daha yaxşı qavramaq üçün bunu sizə göstərirəm. Bir belə bir button, buna grafik dizayn dilində button deyirlər. Button-lar var. Üstündə artıq yazılar falan olur. Keçid eləmək üçün, yükləmək üçün vs. Belə button hazırlayırıq. Okay. Bu button'ı buna necə bənzətmək olar? Diqqət edəsiniz, button'da kənar tərəflər daha tünd, orta tərəf isə daha açıldır. Siz bu üstdəki və altdakı bu hissəyə diqqət eləməyin, sadəcə fondakinə diqqət edin. Okay. Biz ilk öncə gəlin bu yaşılı açdım. Yaşılı hazırlayaq. Okay. Okay, biz keçəyəm. Biz keçəyəm gradientə. Okay, burada seçdik. Burada maraqlı bir şey də var. Biz keçdik bura. Deməli, kənarlarda dediyimiz kimi biraz tünd yaşıl var. Biz o tünd yaşılı seçək.
Burada da tüm yaşını seçeyim. Ve daha dəqiq seçmək istəyirsə, koduna baxıb seçə bilərsiniz. Burada da açıq yaşı olsun. Seçir burada 100%. Bir de görsənmir, çünki kontura mən verirəm hazırlanmış. Burada bir maraqlı bir şey yanaq. Bir deyilə göstereyim. Maraqlı bir şey yanaq burada. Burada sanki radial magneyarı sen salak kazan yoksa mən elə gəlir. Məlim bir nəfər gözləyir, otaqdan səhvən çıxıb. Ondan qəbul edəriz. Okey, qəbul edəlim. Dərsə olduğum yerdən davam edirəm. Okey. Bu hissəyə dediyiniz kimi yaşı olan yeri, tüm yaşı olur. Kiçik bir problem yer, onu tamamen çözə bilmirəm. Problem nədən qaynaqlanır? Tamam, neyse. Mən əsas dərsin mərzini izah edeyim sizə. Detaldır. Okay. Bunu seçtik ve burada düzeliş edeceğim. Seçtik. Bunda. İlk defa böyle bir şeyle karşılaştım. Okay. Burada biz opacity 100'dür. Burada da opacity'ni 100 eləyəcəyik. Və burada da opacity'ni 100 eləyəcəyik. Okey. Maraqlı bir şeydir. Opacity 100. Opacity'ni 100 eləyəcəyik. Şəffaflığı. Çıxardırıq. Bunu biz 50%-ə yerləşdiririk. Okay. Okay. Kontrol ləğv edirik. Testdə yazanlar. Bilirəm, bilirəm. Kənar xətt edirəm. Sadəcə düzəltmək istəyirəm də onlar düzəlmiş ona görə. Okay. Biz bunu yaratdıq. Belə deyək. Burada rəngi biraz açmağa ehtiyac var. Siz keçik rənglərlə oynaya bilərsiniz. Okay, buradan da həmçinin. Okay, biraz da buradan. Okay. Buradakı kodu yadda saxlaya bilərsiniz. 123-88-14 123-88-14 123-88-14 Belə bir şey yaratdıq. Ortadan biraz da rəngini açacağım. Okay. Belə bir şey yaradırıq. Daha sonra, ama ortada burada fikir verirsiniz, qıraqlara doğru daha tümdür. Mən də onu istəyirəm o şəkildə yaradan. Burada bunu 80%-ə, bunu isə 20%-ə gətirirəm. Okay. Faizlərini də buradan biraz rənglərini də açıram. Bir yox, biraz az. Okay. Arbasa istediğimi yaxalaşdım. Okay. Gradienti hazırladık. Daha sonra bunu dikkat edirsinizsə, üst tərəfində bir obyekt var. Obyekti yaradırıq. Şimdi hemen düşünürüm. Okay. Elan tahilini yaxa çıxdı. Okay. Okay. Biraz da keçirdirik. Buna ağ rəng veririk.
Adren verdiğinden sonra bunu kopyalayıp bir tane de aşağıda yer alırız. Dikkat ederseniz aşağıda da bir objekt var. Okey. Yarattık. Böyle bir şey. Ve bundan biraz daha tüm renk. Onu yapıyorum üstünde. Al kalsın. Bugün bir şey de öğreneceğiz. Bir şey de geçeceği. Transparency panelini geçeceği. Bu transparency paneli size çok hoşunuza gelecek. Her yeri oraya bir şey tokunacağım ama onu dersin akşam izah edeceğim. Burada böyle bir panel var. Ben bu paneli hareket ettireceğim. Burada üstündeki koyduğum bu objekt alttakine göre renkler değişir. Görüyorsunuz. Burada sadece adren. Evet, perfect. Perfect. Ve dikkat edilirse bir de burada bir daire var. Ve o ellips daha doğrusu var. Ve o böyle bir formada da dikkat edilirse. Sanki üst tarafı ışıklandırıp biz onu da hemen üzerinde orada gradient vereceği. Özel şekilde. Gradient'i biz önceki derslerimizde öğrenmişiz. Nece idare edilmeye lazımdı, harada idare edilmeye lazımdı. Okey. Burasını da haberini getirdik. Gördüğünüz gibi buna benzer bir yer oluşturduk. Burada altta yarattığımızı ise sadece şeffaflaştırmakla, yani transparansiyetinden, opacity'ni azaltmakla buna benzer bir görüntü elde edilir. Bu sadece alt biraz daha solgun olmalı. Okay. Okay. Böyle bir neticeye gelip çıkalım. Aynı şeyi diğer renklerde tepki geliyor ya da bilirsiniz. Aslında ben bu tipli böyle diyeyim. Highlight'larım böyle de tövsiye etmiyorum o kadar da. Benden olsa daha böyle sağda bir siyasa. Ancak öğrenme yolunda bunların hepsini öğrenmeliyiz. Böyle bir button hazırlayıp üzerinde mesela nasıl tepki görürsünüz. Ve bunun için birçok şeyler. Gradient ben bağlı elemek istediğim buydu. Esas öğrendik. Bu gradient'in ne tür istifade edilmeye lazımdı. Bir de gradient'ta keskin renklerden istifade edilmeye o kadar da məsləhət deyil. Mesela qaradan ağa, tün göydən ağa, çox açıq maviyə və s. Çalışın çox cüzi tonlarda gradient'dan istifadə edin. O zaman daha uğurlu alınacaq sizin dəyişimləriniz, gradient'iniz vizual cəhətdən. Bundan başqa, mən sizə Shadow'u bugün izah eləmək istəyirəm. Shadow çox dizaynerlərin istifadə edildiyi dünyada hazırda çox trend olan bir tool'u Shadow Photoshop istifadə edənlər bəlkə bilir. Diqqət edirsiniz bu belə deyək, obyektlərin altında olan kölgəyə. Amma görə bilirim onu. Okay. Biz bunu yaradacağıq. Shadow ümumiyyətlə istənilən şeyi həcmini göstərmək üçün biraz daha qabartmaq üçün istifadə olunur. Biz məsələn göstərirəm. Biz məsələn bunu yaratmaq istəyirik.
açacağım. Rengini bundan götürerek ve kenarlarını ağırlaştırarak. Ve bunun altında gördüğünüz gibi bir maraklı bir kölge var. Hazırda trend kölgelerden de trend sayılan stillerde kölge. Effect, objekt seçili olan halda effect bölmesine daxil olursunuz. Effect bölümünde hələli çox şey görəcəksiniz, amma çalışın mən deyənə köklənin. Styles bölmesinde, effect styles bölmesinde drop shadow diye bir seçim var. Seçilir drop shadow, belə bir menu açılır karşınıza. Bu menu kölgənin belə deyək, kəskinliyi, aşağı, sağa, sola, hansı tərəfə stili yönləndirməyimiz üçündür. Və burada gözəl bir yer var, preview. Yəni, sən bunu edə-edə görmək istəyirsənsə, preview edirsən və o kölgəni belə deyə izləyirsən. Opacity bildiyimiz kimi şəffaflıqdır. Multiplay və normal screen və s. var. Onları nə üçün izah edəcəm. Bir də burada X offset, Y offset deyə bir şey var. Bu nədir? Məsələn, onu yazar. Gördüyüm, özür istəyirəm. Gördüyünüz kimi X offset kölgənin hansı obyektin hansı tərəfinə yönəlməyini istəməyiniz üçündür. Yəni istəyirəmsə sağda olsun kölgə. Çoxaldıram. İstəyirəm sol olsun. Tərəfə çevirirəm. Okay, yəni bu sizdən asılı bir şeydir. İstəyirəm tam ortada olsun. O zaman 0 qoyuram. Y offset-də təxmin elədiyiniz kimi aşağı yuxarını hərəkət etdirmək üçündür. Amma bu tip kölgələrdə heç vaxt kobud rənglərə qaçmaq lazım deyil. Bu diqqət edirsiniz soldakı burada hazırlanan buttonlarda necə soft buttonlar hazırlanır, soft kölgələr hazırlanır. Ona görə də biz indi rakibonu seçdik 3 mm, okey. Burada bulur hissə var, nə qədər hissəyə yayılsın, onu da yoxlayaq. Siz çox artdıqca diqqət edin, necə yayılır. Okay. Bizim əslində istədiyimiz hansısa 4 mm-dir. İçəri 5 mm-dir. Olsun, içəri gətirək. Və opacitisini azaldırıq. Çünki çox tünktür. Onu bənzətməyə çalışıram. Okay. 10 dəqiqədən sonra yeni dərs, yeni meeting açacağım. Hazırda göstərir ki, mənə meeting bitmək üzrədir. Okay. Hazırladım və bunu biraz aşağı gətirəcəm. Okey. 60%. Okay. Hər zaman özünüz eləməmişdən qabaq çalışın ki, hansısa işə baxıb birinci eləyəsiz, onu ona bənzətməyə çalışdıqdan sonra artıq öz ideyalarınızı həyata keçirməyiniz daha yaxşı olar. Okey, biz tutaq ki, bunu bənzətdik, istədiyimiz nəticəyə gəldi. Okey. Bizim artıq baxımımız hazırdır. Bunu aşağı gətirib digərinin rəngini götürüb. Aha. Gözəl bir məqam. Biz gətirdik bunu, amma bunun altındakı fon qaldı qırmızı. Biz bunun rəngini dəyişmək istəyirik, bunu editləməliyik. Bunun üçün neynəmək lazımdır? Window panelində Appearance deyə bir yer var. Bu bəzilərində ola bilər ki, Properties deyə bir seçim olsun. Properties. Okay. Diqqət edin. Gördüyünüz kimi burada Appearance deyə bir bölmə var və obyekt seçili olan halda Drop Shadow-un üzərinə vurursunuz. Okay. Gördüyünüz kimi həmin panel təkrar sizi qarşılayır və buradan siz Shadow-unuzun rəngini seçib preview edərək baxa bilərsiniz. Xoşunuza gəlmirsə, biraz daha dəyişə bilərsiniz. Və okay, buradan yenə də istədiyiniz parametri dəyişə bilərsiniz. Uşaqlar mənim burada, mənim də ikisi də var. Okay, hər ikisindən istifadə edə bilərsiniz. Təzə versiyalarda bu properties olaraq açılacaq. Okay. Okay.
Proportus olan hissedir de yani aynı şekilde. Burada layer var görürsünüz. Drop shadow çıkacak ve onun üzerine vurup tekrar ama mutlak obyekt seçili halde olmalıdır. Onun drop shadow'un karşısında fx scale olup drop shadow'un üzerine vurarak tekrar parametrelerini değişmek var. Burada hem için burada düzende. Okay. Birinde düzende. Okay, bunu da diye drop shadow'unu seçip bilgileri rengini sarı biraz pastel sarı okay. Vurup istediğimiz neticeye gelenden sonra bırakırız. Gördüğünüz gibi bu müasir saytlarda ve application'larda rast geldiğimiz kölgelere çok benziyor. Ve mesela drop shadow'ların bu tip istifade olması tövsiye olmandı. Hazırda bunu istifade etseniz, harda istifade etseniz güzel göstereceğiz. Ve burada beyaz beslenmiştim ki, burada mesela hoşuma gelme bir rengine bölgesi. Okay. Burada bir de mesela var, tüm renklerin üzerinde biz bunu necə istifade edeceğiz. Çok güzel bir məqamdır bu. Ben bunu şimdi poz edirim. Okay. Bu üçünü de kopyalayıram. Ya da üçünü yok. Birini kopyalayayım. Okay. Siz deyirsiniz ki çok yaxşı. Her şey əla. Sadece bende bu tüm renkler daha da tünləşir. Mən ama istemiyorum tünləşsin. Açıqlaşmağımı istedim. Onun da tabii ki bir həlli var. Özürüm. Onda bir həlli var. Ne edirik? Yine de seçirik objekti. Appliance hissedən drop shadow'unu seçirik. Yadınızda böyle mən hissedim. Buradaki mod hissə var. Bu mod müxtəlif fonlarda istifadə olunmaq üçündür. Biz onu transparency hissəsində keçəcəyik. Normal vurduğumuz zaman gördüyünüz gibi değişmir. Burada multiply, normal, screen, overlay. Preview olurum. Okay. Gördüyünüz gibi bunu çevirdikcə, elə üstündə saxlayıb scroll eləsəz çevirəcək. Gördüyünüz gibi çevirdikcə müxtəlif versiyalar sizə təqdim edir və istədiyiniz versiyanı seçəndən sonra